Mən İmanova Səhər İman qızı 1982-ci ildə Şəmkirdən bura gəlmişəm. O vaxtları Gəncədə oxuyurdum. Kənd təsərrüfatının mexanikləşdirmə fakültəsində. Ailə qurmağımla əlaqədar bura gəldim. 10 il öz işimlə əlaqədar işlədim. Sonra sırf kənd təsərrüfatının əkinçiliyi ilə məşğul oldum. Parnik düzəltdik, şüşə parnik. Qurdaq yer əkirik, pomidor əkirik, bibar əkirik. Bunun şitilinin hamısını özümüz becəririk. Toxumunu əvvəlcə torpağa səpirik. O çıxandan sonra onun biz şitilliyirik, torbalara da şitilliyirik. Bir də o kasetlər var. Torfdan torpağı qarışdırıq, kasetləri onu əkirik. Onun müddəti var, 20-25 gün. O müddət üzərindən sonra onu biz yuvasına köçürdük, əsas yuvasına. Yəni, mart ayının əvvəlindən əkirik biz bunu parikləri. Qəşək pomidorumuz olur, xiyarımız olur, bibarımız olur. Bundan əlavə mənim çöldə də kartof əkirik, parniklərin altına əkdik, ağaraş çıxartdıq onu. Yerində hal-hazırda onu mən xiyar əkmişəm, xiyar çiçəkləmək üzrədir, payız xiyarı. Bundan əlavə məsələn, hər il bir hektara yaxın kələm əkirəm. Yaz kələm də əkirəm, payız kələm də əkirəm. Payız kələmim sentyabrda başlayacaq pişməyə. 3 ay sentyabr, oktyabr, noyabr, dekabr. Dekabrın axırına qədər bizdə kələm olur. Demək olar ki, rayonu mən təmin edirəm kələmlə. Gözəl də olur kələm. Haradasa bir 7-8 il bundan qabaq, buralar yoncalıq idi, yoncalığın çıqəmiş idi, biyan idi. Doğru dürüst burada heç yonca da olmurdu. Mən bu yerləri arendiyə götürdüm. Hal-hazırda bu 4, belə, bu xiyar əkilən yer yarım hektardır. Buranı mən əvvəlcə sürdürdüm, belə şumlatdım, peyin verdirdim. Sonra da buranı şumlatdım, çizellətdim. Tapanlattım, kübre verdim. Qarğıdalı əkdim birincilisi. Yerin, torpağın acısını götürsün. Sonra iki il buranın arxa-arxıya kələm əkdim. Buranın mən qəmişini, buranın mən biyanını, hamısını təmizlətdim. Hamısı birdən-birə olmadı. Hər ildə biraz təmizləndi. Yəni bu 20-ci ildə bu yarım hektar yerə, bu xiyar əkdiyim, hal-hazırdakı xiyar əkdiyim yerə yazda 20-ci ilin fevralında mən kartof əkdim. Fatilinin altından. Simin üstünə də kulyonka çəkdim platın altına. May ayının ortasında çıxdı mənim kartofum. Çıxdı, yerini sonra buranı yenidən şumlatdım, düzəltdirdim. Xiyar əymişəm, payız xiyar əymişəm. El arasında buna qara xiyar deyirlər. Thank you.
7-8 il əmələ gəlib bu yerlərin münbitləşməsi, düzəlməyi. Əkin içində gərək əkinçi, əkən adamın özü gəzə, 50% işini özü görə. Özü görməsə ondan əkin gözləmə. Çünki onun xəstəliyini hiss edirsən. Suyu nə vaxtda onu hiss edirsən. Hansı dərman səpmək lazımdır onu bilirsən. İşçilərim var, işçilərim işləyir. Ancaq onlar kağılır. Ancaq bu bilmir ki, bunun suyu nə vaxtdır. Bunun dərmanı nədir? Əgər bu dərmanı mən bu dəfə səpirəm, buna xeyir eləmirsən, gələn dəfə dərmanı ayrı dərman səpirəm, növbələşdirirəm. Dərmanı da özüm düzəldirəm, oğlum səpir. Oğlumla işləyirəm, ailəlikcə işləyirik. Ailə təsərrüfat, ondan əlavə köməkçi işçilərim də var, 2 nəfər mənim. Əvvəl işçilərim mən Püsyandan gətirdim, Püsyan kəndini. Amma indi öz kəndimizdən 2 nəfər işçi tapdım. Onlardan da mən razıyam. Sərin vaxtı saat 1-də çıxıblar, 3-də gəlirdilər, axşam üstü gəlirlər. İndi bu isti düşəndən saat 12-yə qədər işləyirlər. Tezdən gəlirlər, 12-də gedir. Əkinin vaxtında, məsələn, bu əkini, bu xiyarı, sən, məsələn, biz bunu aprel ayında əkə bilmərik. Aprel ayının özünün əkinləri var, fevralın özünün əkinləri var. Bu yayda ancaq, məsələn, indi biz bu vaxtı xiyar kələm əkə bilmərik. Çünki o gəlib çatdırmaz, isti olur. Amma xiyar olur, qarğıdalı olur, bu şeylər olur, gəlib çatdıra bilir. Xiyar, məsələn, xiyar 40 günə məhsul verir. Kələmə 6 ay vaxt lazımdır. Demək, bu xiyarı əkirik, xiyar əkməmişdən qabaq, yerə bir su bıraxırıq biz. Arxın o cərgələri düzəldəndən sonra biz su bıraxırıq, izləri bilinir. Həmin izlərə biz xiyar dənələrini atırıq. Onun arxasınca bir də su veririk. O bir suya çıxır. Bir suya çıxandan sonra ona doğanaq deyirlər da, o torpaqda. Onu da bir suda veririk. Sonra kağlanır, qalır. İndi bax, bunu ikinci kağı veririk. Hələ bu dəqiqə bu su istənir. Haradasa bu bir həftədən uzatdan sonra bu tağlar yatacaq tumun üstünə, sonra biz buna su verəcək. Bu dəfə su verəndə bundan nubar xiyar qopartacaq. İstixanada ömrü uzun olur xiyarın, pandorun, bibarın. Amma xiyar eşikdə bir ay yığandan sonra o yavaş-yavaş öz-özünə məhv olur. Yəni o havaya istiyildiğinizdə görə ömrü gödək olur. İstixana bundan əlverişdir. Həyətdə 3 dənə istixanam var. Biri şüşə, ikisi patlin. Klyonka. Onlara mən demək yanvar ayında o toxumu atmışam torpağa çıxıb. Yanvar ayının 20-sində onu mən pikrof qələmişəm. Kasetlər var. Torfdan torpağı qarışdırırıq, ona əkirik. Orada da bir 20 günlə qalandan sonra onu mən köçürdürəm şüşə istixananın altına. İndi belədir, torpaq əziyyət istəyir. Torpaq da uşaq kimi, əkin uşaq kimi bir şeydir. Gərək onun pastı həmişə özün içində olasın. Özün içində ona sevgi görsə desən, qayğı görsə desən, istək görsə desən. Bir bunun burası belədir. Bir bu kol əlifdir, bunu qaldırmaq lazımdır. Hər gün gərək hər tezdən o xiyarları gedir ipə doluyasın. Çünki onlar pomidordur onun kimi. Hər gün gərək onları düz, o simə çatınca onu ipə doluyasın, kağlayırsan. Dərmanı, nədir, dərmanlayırsan, onun pit dərmanı var, onun qurt dərmanı var. Bu şeyləri eləməsən, olmur. Onda hamısının özünün vaxtı var. Yox, mən bugün bu dərmanı səpdim, xeyri olmadı. Sabah o birisi dərmanı səpə bilməsən, arada gərək müddət verirsən. Əkin o boyda davaya dərmana dözənməz. Onda yarpaqlar qartlaşır. Bu bibarlar Türkiyədən gəlib onun toxumları. Əvvəlcə bizdə bu bibarlar yox idi.
Onlar bibar, Türkler buna salça bibarı deyir. Biz de tamat bibarı deyir. Bunun bibar, bu yemek için deyir. Elə belə istəsən özün birini ikisini yeyirsən. Yani dolmalığınızı da əlim vermir. Ancaq bu tamatdan olur. Bu belə qalır, qıpqırmızı olur. Qızarandan sonra biz bunu pomidorla bunu qarışıq çəkirik, maşından keçiririk. Tamatını pişiririk. Çox gözəl tamat olur. Bunun toxumu Türkiyədən gəlirdi. Bizdə əvvəlcə bunlar yox idi. Bu bibarın toxumunun iştilini mən fevral ayında əkmişəm. Aprelin axırında köçürtmüşəm bura sahiyə. Açığa da, yani bu aprelin əvvəlində bunu sahiyə köçürtmüşük. Hərdəsə bir 20 gün ərzində bu qızaracaqdır. Qızarandan sonra bu ancaq bu tamatdan ötürüdür. Hal-hazırda mənim bu sol tərəfimdə olan qarğı dalı bu yonca yeridir, əvvəlcə bunu yerir. Yonca yerində birinci ilə məhsul olmur. Ona görə bura nəsə başqa bir şey əkməsin. Mən qarğı dalı əkdim. Ora şumlatdırdım, peyin verdirdim, kübrə verdik, əkdik. İki dəfə ora kəv olunubdu, əlot olunubdu. İndi çox gözəl məkəsi var, belə qarğı dalısı var. Amma bu sağ tərəfimdə olan bunlar. Bunu haradasa bir 20 gün bundan qabaq çıxdı. Bu faraşdır. Yəni ağaraş deyək də. Faraş deyir ya. Bu o vaxt deymişik. Ucu yeyilib qutarır. Bu da haradasa bir 20 gün olar. Həm satırıq, həm yeyir. Məhsul da əlimdə. Haradasa bir 20 gün bundan qabaq çıxdı. O növbəli əkin, demək bu il kələm əkmişəmsə bu yerə mən. Həmin yerə gələn kələm olub, ya kartof əhməlisən, ya bibar əhməlisən, ya qarğıdalı əhməlisən. Yəni növbəli əkin budur. Kartofun yerinə də gələn kartof əkəndə olmur. Gərək o bir il kartof əksən, bir il kələm əkəsən, bir il qarğıdalı əkəsən. Növbəli olanda torpaq. Bir il torpaq o verdiyi o əkin özündən qida, kübrə verir torpağa. Gələnin o kübrə o bir səkinə çox lazım olur. İndi kələm yerindən gözəl kartoflar olur, ağ atbaq, süt kimi kartoflar olur. Aha, bax belə olur. Növbəni əkin budur. Qarğıdalın çətinliyi ilə biri su ilə baxmaqdır. Suyu gərək elə vaxt verəsən ki, əvvəlcə bu internet sad olmayanda kör-körün elə hansı vaxt rəyin yanında verdi. Amma mən onu gedirəm, internetdə baxıram ki, büyünlə sabah hava küləkli olmayacaq. Küləy olanda qarğıdalını yatızdırır küləy. Su divində su olanda nəmin olunur. Mən bilirəm ki, məsələn, büyünlə sabah külək yoxdur. Onu da gəyib internetdən baxıram. Məsələn, saatda 4, 5, 10, o heçdə, o elə belə külək. Su varandan sonra 2 gün sonra külək, 1 gün, 2 gün külək olmadı, ta onu külək yıxamır. Amma onu külək yıxanda onun məhsuldarlığı az olur, təsir edir. İndi onun suyunu, hər vaxt istədiyim vaxt su vara bilməsin. Bir toxum suyunu verdim mən. Toxum suyu verən sonra kağlandı, düz, haradasa bir dizə qədər, dizdən yuxarı olana qədər mən ona su vermədim. Dizdən yuxarı olana qədər, indiyə qədər mən o qarğıdalıya 4 su vermişim. İndən belə, elə ki, o sütülüyə böyründən verdi, qırağından verdi. Məkə, belə qarğıdalı ki, qırağından sütül verdi, onu yandırmaq olmaz. Həftədə bir dəfə su varırmaq, onun qarğıdalısı yığılacaq. İşini oğlumla özüm əsər, özüm eləyirəm, amma heç kəs umud olamır bu suyu. Bu yaşda olduğuma baxma, yaşda olduğuma baxma, mən özüm suyumu, özüm su var. Çünki bu cərgəyə verər, bu cərgəyə verməz. Ya suyu çox axıdır, ya suyu bıraxar aşağıda göllənər. Su duran yerdə də əkinə zərər, özüm su var. Suyu mən heç kəs umud olamır. İndi 62 yaşım olduğuna baxma. Mən şükür, enerjim var. Əyğim yeriyir, əlim tutur, gözüm görür.
zəkam işləyir, mən niyə evdə oturmalıyam ki? İşləyirəm uşaqlarım üçün. Bu işləməyim sayəsində mən uşaqlar iki oğul, bir qızımı oxutmuşam, bir dənə oğlumu oxutmuşam. Bu oğlumu oxutmamışam, buna da ev qoymuşam. Mən vaxtında bu boyda əziyyət çəksəm, hə, mənə deyirlər ki, niyə inirsən bu qədər işləyir? Uşaqlarım üçün işləyirəm. Mən özümü niyə evdə oturmalıyam? Niyə özüm? Gəzən adamın qolu, qırsası hərəkətli olur. Mənim anamın 86 yaşı var. Bu dəqiqə o öz-özünü idarə edir, inək sağır. Əkinə tikinə bir gedir, gəzir. Əlində çəlik də olsa gəzir. Amma anamın tayları, yaşlıları. Çoxsu dünyasını dəyişir. Dünyası dəyişməyəndə heç yerindən qalxıb gəzə bilmir. Anam niyə hələ qalıb? Gəzdiyi üçün, işlədiyi üçün. Mən də anamı oxşamışam. Demək, gəzən adam o hərəkətli olursa, o damarları, o dizlərindəki o şeylər duzlaşma olmur. Hərəkət edirsən, hamısı deyir o işlənən dəmir paslanmaz. Mən işləyirəm, hərəkət edirəm, gəzirəm. Saat 2-yə, 3-ə kimi mən çöldə həmişə bütün əkinlərim hər dəqiqə hamısının qırağına, içinə gəzirəm. Bunun susuzdur mu, buna kağı mı lazımdır, bunun otu mu təmizlənməlidir, buna dərman mı lazım, onun hamısını mən özüm baxıb, özüm nəzər edirəm. Bu işləməyim sayəsindən mən uşaqlarımı çox şükür, uşaqlarımı oxutmuşam, narahatçılığım yoxdur. Bu torpağın hamısı özümün deyil, arendilər, arendiyə götürmüşəm. Aha, bu torpaqlar vaxtı ilə belə deyil, bunu mən qulluq eləməyin sayəsində gətirib, mümbətləşdirmişəm. İndi gözəl, mənim sahəmin hansını kartofdan tutmuş, qarğıdaldan tutmuş, kələmdən tutmuş, bibardan tutmuş, lobudan tutmuş, xiyara. Hansına baxsan, deyirlər, bura nə veribsən? Necə olub bu torpaq, bu əkinin gözürü? Torpaq da əkində qayğı istəyir, sevgi istəyir. Əkinə gərək, o uşağa nətəri qulluq edirsən, qıraqdan bu əkini yəsin mənəm, deməkdən əkin olur. Gərək əkinə, o işçilərinlə bərabər özün də əkin işləyəsən. 50%-nin əkinin özün görməsən, ondan əkin olmaz. Hə, can qoymalısın, qayğı göstərməlisən. Əkin mənim 4-cü evladımdır. Özləm mən əkinə içində gəzirsəm, mən cavanlanıram, mən həvəslənirəm, hərəkətim artır, enerjim artır. Çox şükür, Allahımdan razıyam. Mən Qulyev Fikrət İskəndəroğlu, bu mən Məsavurda böyümüşəm, bu əkinçilikdə biz arver edirik. Əkin olmasa, heç də olmaz. Yəni, bu kələm faiz vaxtı Allah qoysa pükür, biz bunu işçiləri, özümüzü maliyyələşdiririk, yəni, pul barəsində. Əkin əhməsin dolanma olmur. Neçə ildir bu əkindən? İşləyirik, bu, beləcə. Dərman səppəsən, vaxtı-vaxtında vurmasan, vaxtı-vaxtında kağlatmasan, əmələ heç də gəlmir. Əkinçilik belə bir şey, zəhməti sevən bir şeydir. Əkinçilik. Allah üstünü bol eləsin. Yaxşı olur hər il, hər il yaxşı olur. 20 ton, 30 ton, 40 ton, 50 ton. İndi baxır əhməyə, becəri çıxartmağa. O, hər şeydən, kağıdan, ştildən, dərmanından, hər şeydən çox şey asılıdır. 37 yaşım var. 10 ildir elə bu işdən məşğuluq. 10 ildir mənim özüm elə bu işdən məşğuluq. Yəni, dərman səpirəm, hər şey edirəm. Ailə, mamamdır, atamdır, belə. Hamımız bir yerdə işləyib,